Salam dostlar. Dərslərimizə olduğumuz yerdən davam edək. Deməli, biz aktiv fil hissəsindəyik. Burada baxaq məlumatlar var. Drill down, drill up, expand, collapse. Birinci expand hissəsini izah edeyim. Baxın, biz deyək ki, belə bir report gətiriblər bizim qarşımıza və həmin reportda qeyd olunub ki, uşaqlarının sahibi bir olan bir olanla 5121 manat maaş alırlar. Biz istəsək ki, bunu daha da genişləndirək, yəni alt hissələrə bölək. Onda gəlib analyze hissəsindən subtotal, baxın buradan şey daha doğrusu expand və ya sağ düymə tıklayaraq expand düyməsini tıklayacaq. Baxın expand. Expand dedik, belə bir menyu açılır. Biz detailin, yəni o mən dedim alt qırımlara bölmək hansı əsasla aparılması? Məsələn, deyək ki, mənim lazımdır ki, uşağı sahib bir olan 5121 manat maaş alırlar. Bəs bunların təhsili nə səviyyədədir? O şeydir, məsələn, tıklayıram, baxın, expand elədi, təhsillərini göstərdi ki, doktorantura olan 1743-dür, filandır, filandır. Biraz da istəsəm ki, mən daha da belə deyək ki, drilling edeyim, onda gəlib filiallar üzrə baxacağım ki, hansı filial bizdən nədədir? Bu, yəni, bir uşaq olub, magistratura təhsil alanlar hansı filiallardadır? Və collapse deməklə də həmin hissələri yığışdıra bilərik. Drilling down up da həmin işə xidmət edir. Gələk növbəti maraqlı dərsə group selection hissəsindən ungrupa və group fildə. Birinci, group selection bizim nə kimi işimizə yarayır? Gəlin, pivotumuzu istədiyimiz formaya salaq. Bunları yığışdırıram. Deməli, bunu yığışdıraq. Bizə lazımdır ki, filialları düşsün, çünki orada məlumat daha çoxdur. Və baxın, burada filtr var deyə, burada az filial gətdi. Gəlirəm bura, clear edə bilərəm. Dəqiq üstünə. Gəlin, burada nəyə fərq yoxdur. Aha. Və həmin filiallar üzrə maaş bölüşünü baxıram. Deməli, mən istəsəm ki, bu filialları bir qrup altında qruplaşdırım. Baxın, gəldim, qrup selection deyirəm. Baxın, bunlar bir qrup altında qruplaşdırmış olacaq. Yəni, baxın, digər rayonları hər hansı öz qrup altında, amma deyək ki, bunlar hər hansı bir regional rayonudursa, bir qrup altında, qrup bir altında qruplaşdırmaq mümkündür. Ungrup da deməklə, həmin qruplaşdırmanı aradan qaldırmış olaraq. Gələk qrup fild hissəsinə və düşünürəm ki, ən çox maraq kəsb edən məqamlardandır. Deyək ki, bizə rəhbərlik tapşırıb ki, bizə şirkətimiz üzrə 300-500 manat aralığında maaş alan neçə nəfər var? 500-700 manat maaş arasında alan neçə nəfər var? Ya bu aralıqlarla işçilərin əmək, daha doğrusu maaş bölüşünü bilmək istəyir. Yəni, neçə nəfər hansı aralıqda maaş alır? Gəlirik. Maaş hissəsini atıram ROSA, çünki mən maaşları göstərməliyim və onun countunu da atıram bura. Bu sumdumu dəyişib edirəm count. Üzərinə iki dəfə tıkladım, elədim count və o şey düyməsini tıklayıram. Deməli, məlum oldu ki, 311 manat bir nəfər alır, 317 nəfər iki nəfər alır. Amma biz şərtdə demişdik ki, bu şəkildə böləcək 300, 500, məsələn 500, 700, qalanlar da olsun 300-dən kiçik, kiçikdir, 300 və ya böyükdür, 300. Bu şəkildə qruplaşdırma aparmalıyıq. Onun üçün gəlirəm, hansı hissədə qruplaşdırma aparılacaq həmin fildin üzərindən, analiz hissəsinə gəldim. Gəldim qrup fild hissəsinə. Baxın, belə bir menyu açılır. Deməli, mən nə demişdim? Demişdim ki, 300-500, 500-700. Deməli, 300 və 700 arasında olan, bilirsən, bu 700 olmalıdır, 700-dən böyük. Böyükdür, 700. Aha. Mən nə eləməliyəm? Gəlirəm analiz hissəsində qrup fild. Aha. Burada deməliyəm, məlumatda başlayacaq 300-dən 700-ə kimi davam edəcək. Yəni, baxın, 300-dən kiçik, 700-dən böyük. Və onlar arasında olan məlumatlar da 200-200 artacaq. Çünki 300-500, 500-700 arasında 200 fərq var. Və OK düyməsini tıklayırıq. Baxın, bizə deyir ki, 300-500 manat maaş alan
24 nəfər var. 500-700 manat maaş alan 21 nəfər var və 700-dən çox olan 19 nəfərdir. 300-dən az olan maaşı alan adam olmadığına görə həmin hissəni bizə qeyd eləmir. Deməli, qruplaşdırma bu kimi işimizə yaranmış oldu. Bu rəqəmlərə aid olan bir hissəyidir. Baxaq, başqa özü necə istifadə edə bilər. Gəlirəm, bu hissələri geri qaytarıram və bura işə giriş tarixini əlavə edirəm. Olsun işə giriş tarixlərinə görə adamların sayı olsun elə, özlərinin sayı. Yəni, hansı tarixdə nəsə nəfər iş adım görür. Baxın, uzun belə bir məlumatda görünür. Heç bir reporting təsirat bağışlamadı. Çünki reporting odur ki, biz daha az məlumatla, daha çox informasiyalar və həmin məlumatları asanlıqla oxuya bilək. İndi mən ne eləməliyim? Mən istəyirəm ki, bunu illər üzrə qruplaşdırım. Gəlirəm. Analiz hissəsində qrup field deyirəm. Belə bir menyu açılır. Sizlərcə bu menyu açılmasa, demək ki, bu məlumatlar deyil tipində deyil. O, həmin hissəyə diqqət eləməyiniz qarşı olur. Xoşum, deyirəm ki, illərə görə qrupları ayırasdan, yəni bunları illərə görə qruplaşdırsın. Başlanğıc ili olacaq. Bunu silirəm, eləyirəm. 2000-ci il. 2015-2016. Gəlin elə. 01-01 eləyək ki, ayın, hər ayın ilin əvvəlindən olsun. 01.01 və ölkə düyməsini tıklayaq. Baxın, deyək, 2015-ci ilin dən kiçik olan 61 nəfər var ki, 2015-ci ildən az girib işə. 2015-də 1 nəfər girib və 2016-da isə 2 nəfər işə girmişdir. Baxın, bu da tarixi qruplaşdırmış olduq. Gəlib qrup field hissəsində biz bunu aylara görə də edə bilərik. Baxın, hansı aylarda nə cür olur? Bitcə dəqiqə, yerisi yaratdıraq. Əvvəlki qruplaşdırma kontrolcətlə yaratdıraq ki, effekt olsun. Məsələn, aylara görə qruplaşdıra bilərik. Hansı aylarda nə qədər adam girib? Yəni, hər ilin ayına söhbət gedir, bura gedir. Məsələn, ola bilsin, 1985-ci ilin yanvarda var, 2005-ci ilin yanvarı var. Toplam 7 dənə məlumatdır. Və ya, qrup field hissəsində, baxın, saniyə, dəqiqə, saat, gün, ay, kvartallar, illər. Məsələn, deyək ki, mən bu məlumatları kvartallara görə qruplaşdırmaq istəyirəm. Gəlin, kontrolcətlə geri qayıdım ki, bayaq ki, problem yaranmasın. Üzür istəyirəm, demə, qrup field. Gəlin, burada kvartal seçdim, ok düyməsini tıkladım. Baxın, birinci kvartalda 13 nəfər adam girib, ikinci kvartalda 17, təbii ki, hər ilin kvartalına söhbət gedir. Əgər istəsək ki, bunu ildə əlavə eləyək, asanlıqla əlavə eləyə bilərik. Baxın, 1985-ci birinci kvartalında 1 nəfər, 2-ci kvartalda adam işə girməyib, 4-cü kvartalda isə yenə 1 nəfər işə girmişdir. Bu qruplaşdırma hissəsi də bu qədər. Növbəti dərslərimizdə Insert Slicer, Insert Timeline və Filter Connection hissələrini izah edəcəm. Bu dərsimiz bu qədər.